sponsoru AS Cosmetics. Kosmetoloji avadanlıqlar və vasitələr. Verilişin baş sponsoru Milana Hospital. What is the purpose of tonight, my baby? Is my fortune the main act? I need to feel where you at, my baby. Are you ready to create something new? I don't want it to be all the same. Let me take you away. See the light, I guess we find our way. I love to see a smile. Milana Hospital, müasir tibbin nailiyyətlərini özündə birləşdirən 7 mərtəbəli elə qədəm qoyulan ilk yandan gigiyenik təmizliyin hökum sürdüyü tibb müəssisəsi, dəqiq analizlərin aparıldığı laboratoriya, yüksək ixtisaslı oftalmoloq, kardiolog həkimlər, müasir avadanlığa malik tomografiya, rentgen, ultrasəs müayinəsi kabinetləri, bütün əməliyyatların aparılmasına imkan verən cərrahiyyə, modern avadanlıqları olan reanimasiya, xəstələrin rahatlığına təminat verən palatalarla təchiz olunan Milana Hospitalda sizin müayinə və müalicəniz ən yüksək səviyyədə aparılacaq. Ünvan Bakı, Nərimanov rayonu, Rəcəbli 1/21. Milana Hospital. Very good. Telefon 012-409-90-91. Milana Hospital. Sağlamlığınız etibarlı əllərdədir. Xanımlar və cənablar, talk show-un aparıcısı Nuranə Gülər. Hoş gəldiniz. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi, xoş gəlmişsiniz hər biriniz. Bugün mən elə bir insanı burada gördüm ki, gözüm könlüm açıldı, Rafiq müəllim. Siz bizim fəxrimizsiniz, Rafiq müəllim. Siz təkcə bizim yox, siz bütün Qarabağın fəxrisiniz, Azərbaycanın fəxrisiniz, Rafiq müəllim. İcazə verin, sizdən bir görüşüm. Necəsiz? Ay! Təşəkkür. Təşəkkürmü bizdən, Rafiq müəllim. Xoş gəlmişsiniz verişimizə, şərəf vermişsiniz bizə. Buyurun, əyləşin. Əziz tamaşaçılarımız, dəyərli qonaqlarımızı bir daha salamlamaq istəyirəm bugünləri. Vəfa xanım bizimlə bərabərdir, Respublika Qadınlar Cəmiyyətinin sədr mavini. Vəfa xanım, xoş gəlmişsiniz. Saxalindən, bizim artıq Saxalindən olmadı, artıq Bakılı oldu. Bizim Azərbaycan Dostluq Diasporunun rəhbəri artıq neçə dəfədir ki, Avil müəllim bizimlə bərabərdir. Bizimlə bərabər olmağı təkcə verilişimizdə deyil, əziz tamaşaçılarımız. Artıq çıxış yolunun bir ekspertinə çevrilib, artıq bütün çəkilişlərimizə iştirak edir. Avil müəllim, xoş gəlmişsiniz. Və Vasif müəllim bugün bizimlə bərabərdir. Ötən həftə yadınızdadırsa, neçə gün biz sizə elanlar verdik ki, Hüquq Müdafiə Bürosu ayın 4-də açıq qapı günü elan edəcək. Mən bəri başdan təşəkkürümü bildirirəm Hüquq Müdafiə Bürosuna, şəxsən Elçin müəllim Quliyevə təşəkkür edirəm. Vasif müəllimə dərin təşəkkürümü bildirəm. Ümumiyyətlə, Hüquq Müdafiə Bürosunda çalışan bütün hüquqşünaslara, vəkillərə, əməkdaşların hər birinə, əlinə qələm alıb o bizim adımızdan gedən hər bir kəsin ki, adını soyadını yazır, bax o xanım. Onların hər birinə təşəkkür, minnətdaram. Məsələn, xoş gəlmişsiniz. Və mənim əzlərim, xanım müəllimə bugün bizimlə bərabərdir. Bizim çox hörmətli jurnalistimiz, siz də xoş gəlmişsiniz. Rafiq müəllim, yaxşısınız mı? Səhhətinizdə bir balaca problem var idi, amma görürəm ki, yaxşı görünürsünüz. Yaxşısınız, şükür Allaha, şükür. Bəli. Çox dəyərli ekspertlərimizə salamlayıram. Auditoriyanı, tamaşaçıları. Amma mən sizə çox-çox təşəkkür edirəm ki, Rafiq müəllimlə biz bir küçədə, bir məhəllədə yaşamışıq Ağdamda. Mən onu gördüm, kövrəldim və hətta o anları xatırladım. Buna görə təşəkkür edirəm sənə. Rafiq müəllim, Allah sizə can sağlığı versin və çox şad oldum sizi gördüm. Mən də çox şad oldum. Mikrofonla Rafiq müəllim. Mən də çox şad oldum. Mən təşəkkür edirəm, minnətdarlıq edirəm ki, bilirsiniz ki, mən 2 ildir artıq Londonda fəaliyyət göstərirəm. İndi hər halda bu Azərbaycana gəlişim tez-tez olur və bütün Azərbaycanda məni tanıyan insanlarla ki, siz belə görüşdürürsünüz, belə məni
göstərirsiniz, tanıtdırırsınız. Bu sahədə yenə də mən sizə təşəkkür edirəm, minnətdarlıq edirəm. Allah sizə can sağlığı versin. Belə, əziz tamaşaçılarımız, diqqətinizə çatdırım ki, bugün bizim şikayətçi kürsümüzdə əyləşən Məhəmməddir. Məhəmməd üzün gülür, amma nəyə gülür bilmirəm. Getdin də, Vəfa xanım da getdi, Abel müəllim də getdi, amma qaynanadan deyəsən bir xəbər çıxmadı. Bəs nəyə gülürsən, ay qardaş, xəbər də yaxşı çıxmayıb, hə? Deyir, taliyimə, dərdimə gülürəm, neyinim? Kədər adamı birdən güldürür də, bilirsiniz, o kinayəli gülüşlər var. Məhəmmədin məsələsinə qayıdacaq. Bu arada mən Balakəndən bizə müraciət eləyən Nazilə xanımla bağlı diqqətinizə çatdırmaq istəyirəm. Əziz tamaşaçılarımız, ötən verilişimizdə diqqətinizə çatdırmışdım ki, Nazilə xanım nənə olaraq bizə müraciət etmişdi, yadınızdadır sizin də. 10 yaşlı nəvəsinə baxır və oğlu da, gəlini də artıq neçə müddətdir ki, oğlu evdə olur, amma uşağa baxmır. Gəlin də ümumiyyətlə uşağı qoyub gedib, Rafiq müəllim, 10 yaşında oğlan uşağını ana qoyub gedib, ana ilə telefon bağlantısı yaratdıq. Ana mənə dedi ki, Esmirə xanım, yadınızdadır, Vəfa xanım, siz buradaydınız. Esmirə xanım mənə telefonda söylədi ki, mən dünən uşağı görmüşəm, belə bir ifadə işlətdi. Deməli, bu hadisə olmuşdu ötən həftənin 5-ci günü. 5-ci gün dedi ki, mən uşağı görmüşəm, deməli, ötən həftənin 4-cü günü sözünüzdən belə çıxdı ki, uşağı görmüşsünüz. Mən bugün sizin oğlunuz Məhəmməddir, adı 10 yaşı var. Məhəmmədlə, telefonla danışdım. Düzdür, Vasif müəllim, belə məqamlarda biz uşunasalar məsləhət edirik. Söyləyirlər ki, az yaşlıların telefon bağlantısı, az yaşlıların studiyaya gəlişinə qadağalar qoyublar, biz də ona rəyyət edirik. Amma Vasif müəllim, mən uşaqla bir telefonla danışdım, söylədim ki, anan səni nə vaxt sonuncu dəfə görüb, ana nə vaxt gəlmişdi, mənə dedi ki, sentyabrda gəlmişdi. Uşaq yalan danışar, deyək ki, qaynana da nəsə deyər, deyək ki, ana da nəsə deyər. 10 yaşında uşaq yalan danışar, Vasif müəllim? Nəsi yox. Təcrübəniz deyir ki, yox. Bəli. Xanımla telefon bağlantısında mən də sizin yanınızdaydım. Ümumiyyətlə, o xanımda bir analıq hissi deyilən bir hiss olunmadı. Ən azından, əgər belə bir müraciət vardırsa, bir ana olaraq bir narahat olmalı idi ki, mənim uşağım oradadır, artıq bu ictimailəşmiş bir prosesdir və hətta onlar, Nuranə xanım, deyəsən, qonşu kənddilər. Qonşu kənddilər, Rafiq müəllim. Qonşu kənddə bir ana 10 yaşında övladını gedib görmür. Özü də ana da yaxşı bir, belə deyil də, dövlət müəssisəsində yaxşı bir işdə işləyir. Düşünürəm ki, belə bir ürəyində mərhəmət hissi, öz evladına mərhəmət hissi olmayan bir ana iş yerinin adını çəkmir, elə bir yerdə işləməsi heç də qanuna uyğun deyil, Nuranə xanım. Əgər mənim evladım qapılardadırsa, əgər mənim yaşlı qaynanam bugün uşağa baxa bilmirsə, 6 aylıq atıb gidib, həmin? Elə, yəni, Nazilə xanımın dediyinə görə, biz ancaq qaynananın dediyinə istirad edirik. Amma düşünürəm ki, belə anaları doğrudan da ictimailəşdə belə, onları buradan ittiham edilsə, digər bu fikirli analar da bəlkə yolundan dönmüş olar. Buyurun, buyurun. Telefon bağlanmışsınız. İlk öncə... Əminə. İlk öncə Nuran xanım sizi salamlayıram. Təşəkkür. Auditoriyamızı salamlayıram. Azərbaycan xalqını, tamaşaçıları salamlayıram. Gözəl qonaqlarımızı salamlayıram. Xoş oldu. Belə gözəl, dahil insanla məni tanış elədiniz. Minnətdarım sizlərə. Sonra... İstərdim ki, qabaqdan 8 mart Qadınlar Bayramı gəlir. İstərdim ki, bütün Azərbaycan xanımlarını, anaları, bacıları 8 mart bayramı ilə, münasibəti ilə təbrik edəyəm. Təşəkkür. Sonra bu mövzulara gələndə, yəqin ki, vaxt tələb eləyir belə anan, övladın atmağı, yəqin ki, orada müəyyən məsələlər aydınlaşmamış məsələlər ola bilər. Biz də istəyirik ki, aydınlaşsın. Bunları aydınlaşdırmaq daha gözəl olardı. Sonra rəy vermək daha rahatdır. Aha, telefon xəttində kim var deyim mənə? Nə olduğunu bilmirəm. Məsələnin kökündə nə olduğunu, nəyin aydınlaşdığını bilmirəm. Bir qadın olaraq, bir ana olaraq, mən tamamilə o qadına buradan deyiləcək sözüm odur ki, onda analıq hissi, analıq mərhəməti yoxdur. Rüqiyə xanım telefon xəttindədir. Esmirə xanımın anasıdır, düzdür mü? Aha, alo deyək. Bəli. Alo. Bəli, bəli, eşidirəm sizi, Rüqiyə xanım. Rüqiyə xanım. Onun dediyi hər şey yalandı. Allah, Allahın adını deyirəm. O həmişə bizi hədəliyibdir. Hər yerə zəng edib deyibdir ki, görərsiniz,
Özümü, anasını başına məhk getirirəm. Rüqiyə xanım, çox özür istəyirəm. Belə deyək, Nazilə xanımın dediyi sözləri qoyaq kənara. Yaxşı, Nazilə xanım səhv dedi. Bax, bircə sualıma cavab verin. Sizin qızınızın 10 yaşında övladı bugün hardadır? Bugün özüm olaraq. Nənəsinin yanında. Niyə? Rüqiyə xanım, niyə? Nə xoşuşaq, nə də istəsə deyək. Amma o arvad demişdi, 10 yaşı bitəndən sonra uşağın, 10 yaşı bitəndən sonra sən burada yaşamayacaqsın. Elə işlə eləsən, sən özünlə çıxıb gedərsən. Anladım, Rüqiyə xanım, anladım. Nənə deyib gəlinə ki, 10 yaş, bilmirəm bu hansı nəyə uyğun gəlir, məntiqini tuta bilmirəm. Deyib ki, 10 yaşına qədər nəvənin burada qalacaqsan, 10 yaşından sonra gedəcəksən. Ana 10 yaşına tamam oldu oğlunun, gedəndə niyə aparmayın? Rüqiyə xanım, sözümə... Ana da o qız çıxmışdır. Rüqiyə xanım. Mən uşağı getirirdi, vermədim o arvla. Rüqiyə xanım, Rüqiyə xanım. Ona çıxır, deyirdi. Araşdırır her şeyi. Sonra oran məlumatı verir. O cəmat bildi. 9 milyon cəmatın içində. Niye bildi? Rüqiyə xanım, mən anladım. Deyirsiniz ki, 9 milyon, 9 milyon deyil, 10 milyonuq. Bizə yalan danışır, düzdür? Yaxşı, yalan danışır. Niyə bugün sizin nəvəniz qızınızın yanında deyil? Bu sualıma cavab verin. Qızınız sağlamdır. Sağlamdır. Maaş alır. Dövlət müəssisəsində çalışır. Oxumuş bir ziyalı xanımdır. Çox gözəl. Bütün bunlar müsbət keyfiyyətlərdir. Niyə bugün övladı onun yanında deyil? Vəbşə, o nəyi kəsin adı? Bizi danışdırmıyor orada. Qonsa, gəlin, araşdırın sonra oraya. Buyurun, Vəfa xanımın sizin sualı var. 9 min demir, 10 milyon adam demir. Qoy sonra o bilsinlər. Gəlin, araşdırın, sonra oraya verin. Vəsirə, üzü qanı oldu bizim. Ailəni gəlin, soruşarsınız, görək necə ailəyik. Urqiyə xanım, bir dənə sual verim sizə. Siz özünüz bir uşağın digər bir nənəsi kimi, o uşağı nə zaman görmüsünüz? Digər nənəsi mənim, onları gedəndə də mənə danışmurdu. Xanım, sual verdim, uşağı nə vaxt görmüşsün? Məsələdə uşağı görməni qoymurdu, görəndə uşağı nələr sözlər deyirdi. Xanım, yaxşı ananın yanında olar evladı. Xanım, yaxşı ananın yanında olar evladı. Niyə qoca qadın sənin qızın işləyir, sən nənə ona baxır? Rüqiyə xanım, xayiş eləyirəm, xayiş. Bir dəqiqə, Rüqiyə xanım, sizin nəvəniz Məhəmməd yalan danışa bilər, 10 yaşı var uşağın. Bilər, çünki ana seninlə. Mən Məhəmmədə sual verdim ki, qulaq asın, bir dəqiqə, sizi yetərincə dinlədik. Mən Məhəmmədə sual verdim ki, anan sonuncu dəfə sənə nə vaxt dəftər, qələm, ayaqqabı alıb? Uşaqdır da. Mənə dedi, yadıma gəlmir. Dedim, atan alır bir dəqiq. Dedim, atan alır. Gəlmiş dedim, araşdırmalı. Dedim, atan alır, atasının adı Elçindir deyəsən. Dedi, atam da almır. Dedim, kim alır bəs? Dedi, nə bilim. Olamaz. Alan yoxdur. Gəlib, araşdırıbsız mı onu? Sualınız var. Telefona yox, xayiş eləyəm, gəlin, araşdırın. Ha, 10 milyon cəmatın Ay xanım, nəyə araşdıraq? Fakt budur ki, sənin nəvən nənənin yanında böyür. Nə ana, nə ata uşağa baxmır. Araşdırmalı burada nə var ki? Cinayət hadisəsi var, araşdıraq biz bunu. Vasim, mən burada nə araşdırmalı bir şey var? Yox, onu istəmir. Ana gedib uşağına yiyə durma. Buyurun, məlim. Yəs, dur uşaq. Buyurun. Mən də qarşıdan gələn 8 mart Qadınlar Bayramı münasibəti ilə bütün xanımlarımızı təbrik edirəm. Ancaq o qadınları mən təbrik eləmirəm ki, onlar əsl ananın adına ləkə gətirirlər. Nədir bu ləkə? Biz elə ücdən tutma hamıya ana deyirik. Hamıya ana deyirik. Adi bir quş, adi bir toyuq, hər birimiz rayon yerində, kənd yerində böyümüş adamları. Bir 7-8 cücəsi balası olur. Görürsən, göydən bir ley gedəndə, bir quş gedəndə istəyir ki, o çalağan deyirik də, ona çalağan. O cücənin birini aparmaq istəyəndə, o töyüq fəryad edir. Qənətlərini açır, yığır altına. Hətta mən deyim, hələ o uçar quşların da hansınca yuvasından gəlib götürəndə çarpışır onunla. Bax, ana odur. O yaradan deyək ki, onu yaşatmaqdan ötərin, özünü fəda verir.
biz 12 uşaq olmuşuq. 12 uşaq. Bu 12 uşağın anası bütün çətinliklərə tab gətirdi. Görürsüz? Bütün çətinliklərə. O vaxtlar, o vaxtlarda hazır çörək yox idi, təndirə özləri bişirərdilər. Hı-hı. O vaxtlarda paltar yuyan maşın yox idi. Düzdür. Əziyyət. Mənim sözümün canı nədir? Aha, nazirlərə nə zəng eləyib bizə dedi, dəqiqə. O ana dediyiniz şəxs ki var. Ha. Bəli. Mən elə başa düşürəm ki, insanın dili var gəlmir ki, yaxşı analarla o insanı da gətirib, məsələn, eyniləşdirib, düzdür, ana sözü deyək. Ona hansısa bir ad tapıb demək lazımdır. Nazirlə nənə efirdədir. Alo deyək, Nazirlə nənə. Alo. Alo. Nazirlə xanım, eşidirsiniz bizi? Deyəsən, deyəsən qonşu var yanında deyəsən. Xanımın deyəsən vəziyyəti yaxşı deyil. Xanım özü şəkər xəstəliyindən əziyyət çəkir. Yaşlı insandır və hə, qonşu deyəsən dedi ki, xanım zəng eləmişdilər, halı dəyişib. Mən sizi anlayıram. Bu yaşınızda oğul da baxmır uşağa, gəlin də baxmır. 10 yaşlı bir uşağı atıb sizin umudunuza gediblər. Biri var ki, nənə uşağı saxlaya, amma ana ata onun bütün tələbatlarını ödəyə. Ayaqqabısını ala, paltarını ala, yeməyini ala, dəftərini ala, qələmini ala. Biri də var ki, heç bir şey etmirlər. Və o uşağın da elə yaşıdır ki, ona yoxdur sözünü demək başa salmaq mümkün deyil. Deyir nənə, filan kəsdə filan şey var, mən də istəyirəm. Nurana xanım, bu ananın hüququ uşağa məhkəmə yolundan hər halda ayrılıblar da bunlar. Uşaq anadan mı, yoxsa atay mı verilib? Bu, bunu bilmiş. Hələ heç nə yoxdur. Ana sadəcə olaraq uşağı qoyub gedib. Allah Allah. Hə. Belə analara valla ana adı demək istəyirəm. Buyurun, buyurun. Ana nənəsi idi. Aha, aha. Bircə dəqiqə məlim, mikrofonunuzu mən dəyişim. Aha, buyurun, zəhmət olmasa. Murad, zəhmət olmasa mikrofonunuzu gəl dəyiş. Aha, buyurun mənim. Ola bilsin ki, o ana da öz övladına yaxşı analıq hissləri aşılamayıb ki, bugünləri onun övladı da öz onun nəvəsinə aşılamır. Ancaq yenə deyirəm ki, o ananın o cür danışmağı mənə elə gəlir ki, onun bir günahı yoxdur. Yəqin ki, qız onun sözünə baxmır. 10 yaşında, yəqin ki, qızı onun sözünə baxmır, gedir, sözünü eşitmir, o övladı da yəqin ki, o uzaqlaşdıran da hələ o nənədən bəlkə onun uşağın anası olur. Mən deyə bilmərəm, ancaq... Niyə? O da nənədir, bu da nənədir. Hər zaman qız anası nəviyə daha çox ehtibar, ehtimad göstərir. Burada fərqlidir. Yəqin ki, deyiblər uşağa at, sonra ata evinə qayıt. Çünki biz belə hallardan çox rastlaşırıq. Bu da ola bilər, ancaq 10 yaşında üzüşdürəm. 10 yaşında uşaq, 10 yaşında uşaq. Hər halda dərk edib ondan soruşmaq lazım. Bir də mən bir episod deyəcəm, xahiş edirəm. Çox bir ağırlı belə, inan kövrəldim episoda baxanda. Deməli, panda balalarını göstərirlər. Panda. Balaları balaca ağaca çıxır, panda düşürtür onu. Aparır, qoyur, gəlir, görür, obusu çıxıb, onu düşürtür. Yenə gedir, axırda görür, çatdıra bilir, çıxır ağacın ortasında, yanır, onları qoymur, oraya çıxsın ki, yıxılar yenə. İnandırım sizi, o qədər mən köçəyə olayım. Görürsünüz, bax, bu ana, heyvanların ürəyinə bax, bir insanlar bir qədər ona yaxın olsaydılar, nə olardı bəzi insanlar? Reklamların zamanıdır. Nənə ilə bağlı bizə informasiya verin, Ceyhunə xanım. Mən narahat oldum, xanımın dedilər, şəkəri yüksəlib, təzyiqi yüksəlib. Oldu, reklamlara keçək. Birlişim baş sponsoru Az Cosmetics. Kosmetoloji avadanlıqlar və vasitələr. Birlişim baş sponsoru Milana Hospital. Davam edirik, əziz tamaşaçılarımız. Verilişimizin baş sponsorlarından olan Az Cosmetics-ə dərin təşəkkürümüzü bildiririk. Bütün əməkdaşlarını salamlayırıq. Və diqqətinizə çatdırmaq istəyirəm ki, Az Cosmetics-də yeganə olaraq bu ünvanda Azərbaycanımızda məhz kosmetoloji avadanlıqlar və vasitələr satılır. Həm bura Az Cosmetics bir satış mərkəzidir, həm də bura servis mərkəzidir. Servislərindən də istifadə edə bilərsiniz. Ən gözəli belə deyim, əgər sizin çox yaraşıqlı, dəbli, yeni dizaynlı bir estetik mərkəziniz varsa, əgər belədirsə, deməli onun avadanlıqları müasir olmalıdır. Nə qədər avadanlıqlarınız müasir tələblərə cavab versə,
bir o qədər sizin xanım müştərilərinizin sayı çox olacaq. Buna görə siz yalnız Askosmetics-dən bugün Azərbaycana gətirilən və bütün dünyada istifadə olunan, amma son model, son texnologiya olan kosmetik, belə deyim də, avadanlıqlardan istifadə etməlisiniz. Almaq üçün nə edirsiniz? Əgər sizin imkanlarınız onu kredit yolu ilə almağa çatırsa, Askosmetics sizə çox yaxşı kredit şərtləri təklif eləyir. Məsələn, deyək ki, bir avadanlığı əldə etmək istəyirsiniz, onun yarı pulu sizdə var. Yarı pulunu ödəyəcəksiniz, heç bir banka getmədən sadəcə olaraq sizinlə Askosmetics arasında bir daxili müqavilə imzalanacaq. Qalan yarı pulu isə aylara böləcəksiniz, hələ burada da sizə üstünlük var, burada da sizə xüsusi şərt var. Sizin cibinizə uyğun olaraq siz söyləyəcəksiniz ki, mən ayda bu qədər ödəyə biləcəm. Razılaşacaqlar və siz estetik mərkəzinizə, gözəllik salonunuza, istirahət mərkəzinizə ürəyiniz istəyən və yeni dəbli kosmetoloji avadanlıqlar alıb qoyacaqsınız. Təşəkkürümü bildirirəm Askosmetics-in rəhbərliyinə, xüsusilə buradan Kənan bəyi salamlayıram. Və mənim əzizlərim, Milana Hospital, Milana Hospital bilirsiniz ki, bizim verilişimizin baş sponsorlarından biridir. Dərin təşəkkürümü bildirirəm bütün həkimlərinə. Məhz çıxış yolu ilə bərabər artıq bir neçə dəfədir ki, xeyriyyə aksiyaları həyata keçirdiblər və Novruz bayramına qədər bizim xeyriyyə aksiyalarımız davam edəcək. Xuraman xanıma üzümü tuturam buradan söyləyirəm ki, çox sağ olun. Allah ürəyinizin bütün arzularını yerinə yetirsin. Siz ki, o göstərişi vermişsiniz, çıxış yolunun adından kim Milana Hospitalın qapısını döyür, sizin həkimləriniz, tibb bacılarınız, sizin ümumiyyətlə tibbi personal onları necə ürəklə qarşılayırlar, alqışlayıram sizə. Doğrudan da alqışa layiqsiz. Və əziz tamaşaçılarımız, diqqətinizə bir nüansı çatdırmaq istəyirəm. Milana Hospitalda, belə deyim də, doğrudan da möcüzəvi aparatlar var. Bu aparatları Avropanın məşhur ölkələrindən, məşhur şəhərlərindən gətiriblər. Məsələn, hal-hazırda ekranda gördüyünüz bu aparatın özəlliyi nədir? Bu aparat həm müayinə edir, həm də eyni zamanda müalicə edir. Deməli, bu aparat 5 nöqtədə siqnalları tutur. Əllər, ayaqlar və baş nahiyyəsindən. Sadəcə olaraq aparatın qarşısında 10 gün müddətində 15-20 dəqiqə əyləşmək lazımdır. Sakit, qaranlıq bir otaqda əyləşəcəksiniz. Görün, nələri aradan qaldırır. Əgər sinir sisteminizdə bir narahatlıq varsa, yuxunuz pozulubsa, beyin qan dövranında bir dəyişiklik varsa, depressiyaya düşmüşsünüzsə, qorxmuşsunuzsa, nevrozun əlamətləri sizdə varsa, başınızda dəhşətli ağrılar var, heç cür dərmanlarla bu ağrılardan yaxa qurtara bilmirsiniz. Ekranda gördüyünüz həkimimizə də mən dərin təşəkkürümü bildirirəm. Vəfa xanım Milana Hospitalın dəyərli həkimlərindəndir, terapevtdir. Yəni, yanına gedə bilərsiniz, bu müalicə üsulunu ondan ala bilərsiniz 10 gün müddətində. Deməli, bu aparat bədəndə olan bütün mənfi elektrodalğaları götürüb, əvəzində müsbət elektrodalğalar verir. Möcüzəvi bir aparatdır, yetər ki, 10 gün istifadə edəsiniz. Təşəkkürümü bildirirəm, Vəfa xanımı da buradan salamlayıram. Və mənim əzizlərim, daha sonra aliksir saç losyonları haqqında da sizə söyləmək istəyirəm. Aliksir saç losyonları artıq uzun müddətdir ki, mən sizə deyirəm, saçlarınızda bir seyrəlmə varsa, sadəcə olaraq bir ay istifadə, amma mütəmadi istifadədən sonra özünüz hiss edəcəksiniz ki, saçlarınız yenidən necə bərpa olub. Sifariş üçün telefon nömrəsini diqqətinizə çatdırıram. Baxın, ekranlarımızda da var. 055-815-8828. Bu telefon nömrəsinə zəng edib aliksir losyonlarını sifariş verə bilərsiniz. Ünvanınıza pulsuz olaraq çatdıracaqlar. Təşəkkürümü bildirirəm. Və zəfər kursları haqqında da diqqətinizə çatdırım. Zəfər kurslarına müraciət edə bilər müəllim adına layiq olmaq istəyənlər. Artıq belə deyim, qeydiyyatlarımız çoxdan başlayıb. Zəfər kursları Təhsil Nazirliyinin keçirdiyi müəllimlərin işə qəbulu üzrə imtahana hazırlıqlara start verib. Dərslər 3 istiqamətdə aparılır. Məntiq, kurikulum və sizin seçdiyiniz ixtisasınız üzrə bütün dərslər zəfər kurslarında peşəkar müəllimlər və professor heyəti tərəfindən həyata keçirilir və əgər siz bugün qeydiyyatdan keçəcəksinizsə, sizə hazırlıq müddətində nə qədər test topluları ki lazım olacaq, bütün onları zəfər kursu sizə pulsuz olaraq, ödənişsiz olaraq verir. Təşəkkürümü bildirirəm zəfər kurslarına. Və mən sizin diqqətinizə çatdırmışdım ki, Hüquq Müdafiə Bürosunda açıq qapı günü elan olunacaq. Ayın 4-də açıq qapı gününü biz elan etdik. Belə deyim də, Vasif müəllim,
Sizin onsuz da yükünüz çox idi. Çıxış yoluna müraciət edən hər bir kəsi biz yönləndiririk hüquq müdafiə bürosuna və Vasif müəllim canla başla o insanların hüququ məsləhətini verir. Kimə nə lazımdırsa yardımını göstərir. Mən Vasif müəllimə bütün heyətimiz adından sizə, Elçin müəllimə dərin təşəkkürümü bildirirəm. İşlər var ki, 2 aydır, 3 aydır Vasif müəllim o işlərlə məşğuldur. Amma sonunda nəticəni bizə söylüyor. Ayın 4-ü necə keçdi? Mən də təşəkkür edirəm sizə. Çünki bu, belə deyək, bu iş, bu belə deyək, bizim nəzərdə tutduğumuz layihə çıxış yolu ilə Hüquq Müdafiə Bürosunun birgə bir layihəsi idi. Ayın 4-də biz açıq qapı günü elan etdik. Uzun müddətdir bununla bağlı bilirsiniz ki, demək, elanlar gedirdi, siz elan verirdiniz. Bəli. Təqribi 16 nəfər müraciət etdi. 16 şəxsə biz bütün məsləhətləri verdik. Yəni, müxtəlif problemlər idi. Problemlər müxtəlif istiqamətli idi. Və bütün istiqamətlərdə məsləhətlər verildi və hətta o şəkildə məsləhətlər verildi ki, onlar artıq işini özləri belə görə biləcək səviyyədə işləri gördülər, görəcəklər belə deyək. Və eyni zamanda hətta səyyar bir xidmət də göstərildi. Hüquq Müdafiə Bürosunun əməkdaşları səyyar bir xidmət də göstərdilər. Ünvana getdi birbaşa. Bəli, yaşlı bir xanım idi, gələ bilmədi və əməkdaşlar ünvanlara getdi və ünvanda xidmət göstərdilər. Demək olar ki, problemi olan hər kəs üçün, qaranlıq olan, yəni hüquqi problemi olan və onun üçün qaranlıq olan hər bir, belə deyək, qaranlıq aydınlığa səsindir çıxdı və inanıram ki, bizdən razı qaldılar. Aydındır. Təşəkkürümü bildirirəm Hüquq Müdafiə Bürosunda. Bir daha söyləyirəm çalışan bütün əməkdaşlarımıza. Və mənim əzizlərim, davam etmək istəyirəm. Bizim bugün proqramımızda Məhəmməd iştirak edir. Məhəmmədin dayısı oğlu. Dayısı oğlu da ötən dəfə də proqramımıza Məhəmmədlə bərabər gəlmişdi. Və Məhəmmədin bir çağırışı vardı. Mən həyat yoldaşımla, oğlumla bir yerdə bir ailə olaraq yaşamaq istəyirəm. Səhvlərim olub, keçin səhvlərimlə. Bir üzr istəmək istəyirəm, bir üzr diləmək istəyirəm. Bir bağışlayın, cavanlığıma bağışlayın mənim. Ən əsası odur ki, mən o haqq yoluna gəlmişəm və artıq mən ailəmlə bir yerdə olmaq istəyirəm, ailəmə sahib çıxmaq istəyirəm. Mən alqışlayıram hər kəsi, o kişiləri ki, nəhayət başı daşdan nə dəyir deyirlər? Daşdan daşa, hə, dəyəndən sonra, daşdan daşa dəyənə oxşuyur. Oxşuyur, oxşamır, oxşamır, onda mən səhv elədim, elə mi? Hə, amma hər halda Məhəmməd bizə bu adla müraciət etmişdi və biz də Vəfa xanımdan, Abil müəllimdən xahiş etdik ki, Şamaxıya getsinlər, bir onun qaynanası ilə, həyat yoldaşı ilə görüşsünlər. Bəli, Nuralə xanım. Yaman tərs-tərs baxırsınız, ey ona. Birisi Nuralə xanım, bəzən gəlib burada müraciətlər edirlər və o müraciət zamanı o qədər belə mələk simalı və günahımız yoxdur deyə burada... Yox, o demədi mənim günahım yoxdur. Yox, başqa bir şey deyəcəm. Deməli, burada o qədər və gidib araşdırma zamanı siz də bilirsiniz ki, ortalığa başqa bir məqamlar çıxır. Çıxır. Və bəli, ilk öncə gələndə bizə bir-iki şey söyləmişdi. Sonra veriliş vaxtı daha başqa nələrin olduğunu biz açıqladı. Və siz də bilirsiniz ki, bir çəkiliş vaxtı Abil müəllimlə biz ilk dəfə idi ki, qarşılaşmadığımız bir mənzərə ilə qarşılaşdıq. Amma onun da əsaslı səbəbləri vardı. Qarşılaşdığınız mənzərəyə görə inandırım sizi ki, mən Abil müəllimlə üzr istədim telefonda, əziz tamaşaçılarımız. Yəni, bilirsiniz necədir? Ekspertlərimiz, çıxış yolun ekspertləri hər biri özlüyündə tanınmış adlı-sanlı insanlardır, simalardır. Biz də hər kəsi çıxış yolunun eksperti olaraq bir ünvana göndərmərik. Sayılıb seçilən kəsləri göndərərik. Və əgər o insanları hansısa bir ünvana göndəririk, o ünvandan onlara təqramiz sözlər gəlirsə, mən nə bilim, mən də utandığımdan az qalıram ki, yerə girəm. Mənə gəlib o dediyiniz sözlər ki, sizə necə qarşılıblar, sizə necə sözlər deyiblər? Əslində, Nuralə xanım, qapı açıldı, qapını döydük, qapı açıldı. Qapını açanda ilk öncə Röya xanım oldu, Məhəmmədin həyat yoldaşı. Xanım qapını açmaqla örtməyi, yəni bir göz qırpımında bir şey aldı. Məhəmməd o qədər onların içində bir
bağışlanmaz hisslər bıraxmışdı ki, mən hətta nifrət gördüm. Qaynana da çıxıb Məhəmmədi görərkən o bizə də qarşı aqressiya göstərdi və mən utandım və sonra xanımla biz söhbət eləyəndə gördük ki, haradasa xanım haqlıdır. Haqlıdır. Haradasa haqlıdır. O əsəblərini cilovlaya bilmədi sadəcə olaraq. Ona qarşı olan aqressiyasını hətta gələn qonaqlara göstərdi. Mən bir ana kimi onu başa düşdüm, onu anladım. Niyə yalan deyir? Niyə? Qonşularından soruşmaq lazımdır. Bir dəqiqə, Məhəmməd, sən oradaydın. Xanım mən yerdən daş götürərkən sən hiç arxana baxmadın ki, mənlə gələn bir maşınadan var. Bəlkə onlara xəsarət yetirdi. Deməli, sən istənilən anda ailəni qoyub getməyə qadir şəxsən. Mən sənin haqqında bu qərarı çıxartdım. Bəli. Vəfi xanım, deməli, həqiqətən də belə heç biz gözləmədik ki, belə bir hadisə ola bilər. Allah, orada bilsəydi, mən sizi ora göndərməzdim. Həqiqətən də bilirsiniz necə, gözlənilməz bir hal baş verdi. O qadın, indi yoldaşın demirəm, o çıxdı. Üzür istəyirəm, bircə dəqiqə nənənin bayaq halı pisləşmişdi, deyəsən zəng eləyib, üzür istəyirəm, abil mənim davam eləyəcək. Nazilə nənə? Alo? Alo? Ceyhunə xanım, siz telefonla danışa bildinizmi onunla? İndi bu dəqiqə onun səsini eşitdiniz, danışa bildiniz onunla. Halı pisləşib, danışa bilmirsə, qonşusu danışsın əvəzinə. Yəni, danışa bilmir, o qədər də yəni, üstünə getməyə, yaşlı qadındır, halı xarab olar, pis bir şey baş verər. Qoyun sakitləşsin, sabah danışarıq onunla. Yəni, özünə də söylüyün ki, Nazilə nənə, narahat olma, sabah sənlə əlaqə saxlayaraq, zəng etməsin daha. Bilirəm, danışacaq, indi ağlayıb eləyəcək, telefonda halı daha da pisləşəcək. Buradan da Balakənə bizim əlimiz çatmayacaq. Sabaha qalsın, sabah danışarıq. Proqramdan sonra mən onunla telefon edib danışaram. İləyir, indi danışmaq istəyir. Yaxşı, alo deyirəm, səsi gəlmir axı. Necə? Nazilə xanım. Alo. Alo, başında siz... Eşidirəm, mən sizi eşidirəm. Evdə televizor var. Alo. Alo, mən xanım, axşamınız xeyir. Axşamınız xeyir. Yaxşısınız? Bəli, şükür Allaha. Şükür. Yaxşı olun, sağ olun. Aha, buyurun. Mən Nurana xanım. O qadının səsinə qulaq asandan sonra özümə gələ bilmirəm. Başa düşdüm. O nə gəcər alçaq mən... Təhqir etməyək, Nazilə xanım, nə deyirsiniz deyin, təhqir etməyin. Televizorun səsini alın, zəhmət olmasa. Televizorun səsini alın. Alo. Hə, bəli, eşidirəm sizi, buyurun. Buyurun. Mən onun sözlərini eşidib, mən hələ özümə gələ bilmirəm. Aydın, mən başa düşdüm, dedilər ki, vəziyyətiniz üçün. O necə, ana... Öz balasının yuvasını dağıdan, onun anası ilə bacısı o kökə qoydu. Mən ona deyəndə sənin qızını belə eləyir, mən də heləyəm deyən anadır. Nazilə nənə, bir dəqiqə. Bəli. Siz onu telefon açıb söyləmişsiniz ki, gəl övladına sahib çıx, qızım, mən baxa bilmirəm, gəl apar övladına bax. Məni eşidirsə, mən indən sonra ona uşaq vermərəm. O ana deyil. Mən özüm onu işə qoymuşam. Mənim öz iş yerimdir. Mən özüm işə qoymuşam. Başa düşdüm. İş yerin adını söyləməyim. Bilirəm. Mən ona 6 ayda uşağa düşəm. Mən özüm iş yoldaşına zəng elədim. Dedim ki, o qız gəlinə də. Dedim ona deyim, uşağa düşən pulu versin. Mən uşağa hazırlığa qoyacam. Yaxşı, deyil görüm. Uşağa pul göndərir. Xeyr, bir manat da verməyib. Vermir. Sizin öz oğlunuz, Nazilə xanım. Birinci gəlirdi, görürdü uşağı, mən də pul verməyəm. Oğluna evdə sizin nəvənizə baxır mı? Mənim oğlan indi xəstə, ikinci qrup oğlandır. Aydındır, başa düşdüm. Yola ilə çıxan adamdır. Bildim, Nazilə xanım, aydındır, bildim. Sizlə yenə telefon açıb mən danışacağım. İndi ananı, nə deyim valla... Yola gətirərik ki, o övladına sahib çıxsın, siz də yaşlı qadınsınız, təzik də var, şəkər də var, özünüzün elə həkimə getməyiniz, özünüzə qulluq eləməyiniz, siz bu dəqiqə o məqamdasınız. Yəni, sizin bir az yaşlı uşağa baxmaq iqtidarında deyilsiniz.
Hər halda biz çalışacağıq ki, o xanım sizin gəlininiz öz övladına sahib çıxsın. Sakitləşin bir balaca, mən sizinlə telefonla danışacağım verilişdən sonra, narahat olmayın. Həməd, daşı götürüb vururmuşlar bizim ekspertlərimizin az qalınmış maşınına vursun, ekspertin ora getdiyi maşının pəncərəsi az qalırmış sınsın. Və sən orada mən kamerada gördüm, sən əli cibində, üzü o tərəfə gedirsən. Nurənə xanım, yaxşı ki o qaçdı. Nurənə xanım, üzül istəyirəm. Bəs hara gedirsən, bəs daşın qabağına dur da. Mən üzül istəyirəm Nurənə xanım. Üzül istəyirəm hamınızdan. Bəli, buyurun. Bütün bu fasadlar, bu faciələr, adı Məhəmməddir də bəli. Məhəmmədin qorxusundan, qorxusu, o qorxulu olmağından onun başına bu işlər gəlib. Qorxaqlığından başına bu iş gəlib. Həmin məqamda dost-dostu qoyub qaçarmı, yoldaşı-yoldaşı qoyub qaçarmı? Gərək, yəni, insan kişi olan kəsdə onda bir qorxmamazlıq hissi olmalıdır. Deməli, həqiqətən də o ana... belə deyim, vahiməli anadır, qaynanadan girsin. Elə, sujetimiz var. Həddindən artıq vahiməli qaynanadır. Sujetə baxıb biləcəyik. Amma hal-hazırda reklamlarımızın zamanıdır. Reklamdan sonra biləcəyik. Reklamlardan sonra talk show-umuz davam edəcək.